zikr lüğəti mənasına baxanda, yəni inqar bir şey yaddan çıxıb sonra bunu yada salırıq. Hmm. Yada salmaqlıqdır. Və dərvağa istəyirik burada Allahı yad eləyək. Allahı yadımıza salaq və Allahın məhzərin, Allahın huzuru, cəlalın və cəmalın səhnəyi zindəcimizdə, zindəcimizin səhnəsində və süfrəsində və hər bir qədəm atmaqlığımızda, hər bir baxışığımızda, hər bir duruşuğumuzda istəyirik Allahı görək. Bu iki imam-ı ümmətimiz, Həzrəti İmam Xumeyni, bu inqilabın böyük memarı buyurdular ki, aləm Allahın məhzəridir, Allahın məhzərində məsiyyət eləməyin. Və bu yerdə dərvaqə zikr Allahı yada salmaqlıqdır, Allaha ibadət eləməqlıqdır, Allaha itaət eləməqlıqdır, Allahın qapısına getməqlıqdır, Allahla ürək bağlamaqlıqdır, bu qəlbimizi Allaha tapışırmaqlıqdır, dilimizi Allaha tapışırmaqlıqdır və tamamı vücudumuzu Allah Taalaya peyvət vırmaqlıqdır. Bağlamaqdır. Bağlamaqdır. Budur ki, bizim böyük peyğəmbərimiz Peyğəmbər xətmi mərtəbət Həzrəti Muhammed Mustafa sallallahu aleyhi və alihi və səlləm ki, fərman rəvayı kull cahandı və canı aləm imkandı və məzhər şükuh izəd yəzdan Həzrəti əhədiyyətdir və bu dərvaqı osvədi tamam insanlara, numunədi, olgudu tamam insanlara ki, tamam insanlar cərək bundan olgu götürürlər. Buyurur ki, iman, imanı sir tərif eləsin. Buyurur ki, əl-imanı əqdun bil qəlb və nutxun bil lisan və əməlun bil ərkan. İman odur ki, bu qəlbimizi peyvət vıraq Allah Taalanın qulağını. Allaha bağlayaq qəlbimizi. Peyvət vıraq. O necə oğlandan qız əqd oxuyurlar, əqdun bil qəlb, əqd oxuyurlar. Yəni, iki dənə qəlbi inqar bir-birinə bağlayırlar. İki dənə qəlbi bir-birinə peyvət vırırlar, tikirlər. Yəni, bunları ikisinin məhəbbəti bir-birinə ağuşda olur. İkisinin məhəbbəti bir-birinin qəlbində yer eləyir. Budur ki, biz Allaha ibadət eləməklığla istəyirik Allah Taalanın məhəbbətini ürəyimizə dolduraq və təbiətən öz məhəbbətimiz də Allah Taalanın məhzərində qoli qalır. İkinci mətləb, aya bu iman kafidir nə? Buyurur gərək zəbanda da deyək. Dildə də deyək. Dildə də gərək deyək. Dildə də əlhamdülillah, subhanəllah, Allahu əkbər, la ilahə illallah zikirlər. Bərhal gərək dildə də deyilinsin. Buna xatir ki, bizim böyük alimlərimiz, böyük müştidlərimiz, dinimizin böyükləri buyururlar ki, əgər bir nəfər namaz qıla, vəli namazı dilində deməsə, cari eləməsə, zikri deməsə, bu namaz batildir. Buna xatir hətmən bu zikri zəbanı da çox lazımdır. Həm ürəkdə olar, həm ürəkdə olur, həm dildə olur. Dilimizdə deyirik Allahu Əkbər, Allahu Əkbər, Allahu Əkbər, Elhamdülillah, Elhamdülillah, Subhanallah, Subhanallah və namaz qılırıq, dua oxuruq. Allahumma cəl məhyayi məhya Muhammed və ali Muhammed və məmati məmata Muhammed və ali Muhammed. Xudaya, mənim həyatımı manəndə həyat-ı Muhammed və ali Muhammed qərar, zindəcanlığımı, yaşayışımı diri qalmaqlığımı manəndə yaşayışı Muhammed və ali Muhammed qərar və mənim ölümümü, məmatımı, mərcimi də bərhal manəndə məmati Muhammed və ali Muhammed qərar ver. Xudaya, mən istəyirəm sənə yaxınlaşam. Xudaya, mən istəyirəm peyğəmbərlərə yaxınlaşam. Xudaya, mən istəyirəm əhl-i beytə yaxınlaşam. Xudaya, mən istəyirəm yaxşı işlərə yaxınlaşam. Ziba işlərə yaxınlaşam. Bu dilimizdə deməklıqdır. Xub, təbiətən bu dildə fəqət şey olmayacaq. Qəlbidən gətirək. Ürəyimizə ərz elədim. Allahın bulağının suyu. Ürəyimizdən gələ dilimizə cari olur. Allahın bulağının suyunu açırıq ürəyimizə. Ürəyimizdə nə qədər kinə var, kudurət var, nə qədər bəd işlər var, zeşt işlər var, xərab işlər var. Ürəyimizdən yuvırıq, ürəyimizi saf edirik. O faslar deyirlər, şostuşu eləcdən, yücünən, qofturu eləcdən. Və necə bayram çağında bizim nənələrimiz, bacılarımız, məxsusən Azəri bacılarımız, nənələrimiz bir sübürcə götürürlər, öv süpürürlər və övün toz torpağını alırlar. Burada da dərvağa bir dənə tövbə sübürcəsi götürürük, tövbə carusu götürürük. Və tövbə carusundan ürəyimizi təmizdiririk. Ta bu xıltılar, şeytanlar və qudurətlər, zeşt işlər, ürəyimizdən çiynələr, yuvaq, töşaq eşiyə, ta nur-i ilahi ürəyimizdə otura. Və əgər şeytanlar buradan getməsələr, firişdələr burada oturmazlar. Hətmən gələ şeytanları töşaq eşiyə, ta firişdələrə yer açaq burada. Hacı, mən sözünüzü kəsmək istəyirəm. Bizim bu ilahi süfrəmizdə müxtəlif video materialları da var. Siz bu hissəni bir cümlə ilə tamamlayasınız, onu görək yenə qayıdaq söhbətə. Bəli, müşkül yox. Bəs bir zikrimiz dildədir, bir zikrimiz qəlbidədir.
bir də zikrimiz əməldədir. Hı. Əməlimizdə də sabit edir. Bu əməl nə acaba? Biraz artıq izah eləmək lazımdır. Artıq, bəli, toz edirərik çəkib. Bu əməl barəsində